Salam əziz 6-cı sinif şagirdləri, hər birinizi salamlayırıq. Böyük summativ qiymətləndirmə 1 ümumi tarix imtahanının suallarına bərabər baxaq. 26. Xronoloji ardıcıllığı müəyyən edin. Xronoloji ardıcıllıq, artıq siz bu tipli sualları çox işləmişsiniz. Burada aşağıda verilmiş 3 tarixi hadisəni biz ardıcıllıqla düzməliyik. Ardıcıllıqla düzmək üçün hər bir hadisənin dövrünü, ilini, minilliyini bilmək lazımdır. Midiya tayfalarının Assur işğalından azad olması eramızdan əvvəl Kaştariti tərəfindən 672-ci ildə Assur ağalığına son qoyulması hadisəsidir və Midiya müstəqil dövlət kimi fəaliyyətini davam etdirir. İkinci, Ari tayfaların İranın ərazisində məskunlaşması isə eramızdan əvvəl 2-ci minilliyə aiddir. Üçüncü də isə Qalmatanın Əhmənilər dövlətində hakimiyyəti ələ keçirməsi. Qalmata, Maq, eramızdan əvvəl 522-ci ildə üsyan təşkil etmişdi, Əhmənilər dövlətində hakimiyyəti ələ keçirdi. Ona görə ardıcılıqla düzdüyümüz zaman eramızdan əvvəl daha böyükdən, yəni 2-ci minillikdən başlayırıq. 2, sonra 672 gələcək eramızdan əvvəl. Ardınca isə 522 Qalmatanın üsyanı. Cavab 2, 1 və 3 olacaq. 27-ci sual uyğunluğu müəyyən edin. 2-ci Kir, Kambiz, Dara. 2-ci Kir, Kambiz, Dara hər üçü Əhmənilər dövlətinin hökmdarıdır. Gəlin, aşağıda verilənlərin hansının hansı hökmdara aid olduğunu uyğunlaşdıraq. A dövləti satraplıq adlanan vergi dairələrinə bölmüşdü. Bu inzibati bölgünü 1-ci Dara həyata keçirmişdi. A 3-yə gedəcək. Misri özünə tabi etdi. Misri özünə tabi edən 2-ci Kambiz idi. Pelusiya döyüşü nəticəsində 500 eramızdan əvvəl 525-ci ildə Misri özünə tabi etmişdi. Midiyanın bütün ərazilərini Kiçik Asiyada, Lidiyanı isə Əhməni hökmdarı 2-ci Kir, 2-ci Kirin fəaliyyətinə aid idi. 1C, 2B, 3A doğru cavabdır. Qapalı tipli test sualları ilə davam edək. 28-ci sual Assur dövləti ilə bağlı yanlış bəndi müəyyən edək. Eramızdan əvvəl 9-8-ci əsrlərdə Assur ön Asiyanın ən qüdrətli dövləti idi. Bu doğru cavabdır və biz Manna dövlətini də keçəndə Assurun Manna ilə əlaqələrindən artıq bu dövrdə güclü dövlət olduğunu bilirik. B. Assurun paytaxtı Nineva Aslanlar Yuvası Qan Şəhəri adlanırdı. Assuriya mövzusundan da artıq siz bunu bilirsiniz. C. Assur Urartıya qarşı Manna dövlətinin müttəfiqi idi. Bəli, bunu Manna mövzusunda da siz ətraflı şəkildə öyrənmişdiniz. Eramızdan əvvəl 716, eramızdan əvvəl 714-cü il yürüşlərindən, artıq Sargonun Manna yürüşlərindən bu sizə tanış idi. Assur hökmdarı 2-ci Sargon gil kitabələri toplayıb onların üzünü köçürmək haqqında əmr vermişdi. Bu, Assur hökmdarı 2-ci Sargona aid deyil. Ona görə doğru cavab D qəbul olunur. Yəni, bu məsələni də diqqətinə çatdıraq, niyə 2-ci Sargon deyildi? Yəni, bunun yerində kim olmalı idi? Assur hökmdarı Aşurbanipal olsaydı əgər, bu doğru olacaqdı. Sargon olduğu üçün yanlışdır. Doğru cavab D variantı. 29-cu sual. Eramızdan əvvəl 605-ci ildə Assur dövləti süquta uğradıldı. Eramızdan əvvəl 605-ci ildə Assur dövləti, yəni süquta uğradıldı, tamamlamaq lazımdır bunu. Kimlər tərəfindən süquta uğradıldı? Burada doğru cavab Midiya Babil ittifaqı tərəfindən süquta uğradıldığı doğru cavabdır. Siz bu deməli hadisəni Manna mövzusundan da öyrənmisiniz. Manna Assuru bu zaman dəstəklədi. Yəni Midiya Babilə qarşı deməli müharibədə dəstəkləmişdi. Doğru cavab D bəndidir. 30-cu sual. Ellervin diaqramasına uyğunluğu müəyyənini Midiya Əhməni. Biz indi aşağıda verilən variantları uyğunlaşdıraq. Paytaxtı Ekbatan şəhəri idi. Həm Midiya, həm də Əhməninin paytaxtı hər ikisində Ekbatan şəhəri olmuşdur. Əsası Deyok adlı canişin tərəfindən qoyulmuşdur. Midiya hökmdarı, Midiya dövlətinin. Əsası Midiyanın əsası Deyok tərəfindən qoyulmuşdur. Sonuncu hökmdarı Astiaq idi. Astiaq Midiyanın sonuncu hökmdarı idi. Makedoniya İskəndərin şərqə yürüşü nəticəsində süqut etmişdir. Bu isə Əhməni dövlətidir. Əhməni dövləti 330-cu ildə süquta uğradı. 331-ci ildə Əhməni dövləti Makedoniya İskəndərə Qavqamela döyüşündə məğlub olmuşdu. 330-cu ildə isə
Əhəməni dövləti süqut uğramışdı. Doğru cavab 1 B, C, 2 A, 3 isə D olacaq. Doğru cavab A bəndi. 31-ci sualla devam edelim. Finikiyalılar məskunlaşmışdılar. Siz Finikiya mövzusunda xəritəyə baxmışdınız və Finikiyanın Aralıq dənizinin şərq sahillərində yerləşdiyini müəyyən etmişdiniz. Aralıq dənizinin şərq sahilləri doğru cavabdır. 32-ci sual verilənlərdən biri Finikiya şəhərlərindən deyil. Tir, Sidon, Bibl bu üç şəhər Finikiyanın əsas şəhərlərindən idi. Nippur isə Mesopotamiyaya aid olan şəhər idi. Ona görə doğru cavab A bəndidir. 33-cü sual Babil şəhər dövləti haqqında verilənlərdən biri yanlışdır. Gəlin bir-bir variantlara baxıb təhlil edək. Qədim Yunan müəllifləri öz əsərlərində bu şəhəri Vavilion adlandırmışdılar. Bu doğru cavabdır. Qədim Babil dövlətini eramızdan əvvəl 1894-cü ildə Hammurabi yaratmışdır. Bu yanlış cavabdır. Dövlətin əsasını Hammurabi yox, ondan əvvəl hakimiyyətdə olmuş Sumabun tərəfindən qoyulmuşdur. C. Babil şəhəri Dəclə və Fərat çaylarının bir-birinə yaxınlaşdığı ərazidə yerləşirdi. Su və karvan yollarının birləşdiyi ərazidə yerləşirdi. Yəni, bu doğru cavabdır. Bizdən yanlış istədiyi üçün bunu seçə bilmərik. De, Akkad dilində şəhərin adı Babili, Tanrının qapısı yazılırdı. Bu da doğru cavabdır. Burada yanlışı istədiyi üçün biz doğru cavab kimi B bəndini götürəcəyik. 34-cü sual. Babil mədəniyyətinə aid deyil. Semiramidanın asma bağları, həmçində video dərsi izləmişsinizsə, orada ətrafı şəkildə Babil mədəniyyəti haqqında məlumat verilirdi. Semiramidanın asma bağları aiddir, hökmdar şərəfinə tikilən piramida. Piramidanı görən kimi bizim yadımıza Misir düşməlidir. Ona görə biz bunu doğru cavab kimi götürə bilmirik. Piramida görən kimi artıq doğru cavab aid olmadığına görə B bəndini seçməliydik. Cəngil lövhələrdə Mixi yazı. Mixi yazı Mesopotamiyada yaranmışdı. Eramızdan əvvəl 3-cü minlikdə Şumerdə. Ona görə Babil də həmin ərazidə mövcud olan əsas dövlətlərdən biridir. Əfsanələr, sənamələrin əks olunması doğru cavabdır. Babil qülləsi, Babil darvazasının inşa edilməsi də doğru cavabdır. Aid olmayanı istədiyi üçün doğru cavab B bəndi. 35-ci sual. Şumerlər tərəfindən salınmış şəhərləri seçin. Memfis, Uruq, Ur, Fiv. Burada Uruq və Ur doğru cavabdır. Bəs digər ikisi niyə doğru cavab deyil? Bildiyiniz kimi Memfis və Fiv şəhəri qədim Misirin paytaxt şəhərləri olmuşdur. Eramızdan və 4-cü minillikdə vahid Misir dövləti yarananda Memfis, 2-ci minillikdə isə paytaxt Fiv şəhəri olmuşdur. Doğru cavab 2 və 3-dür. 36-cı sual. Heroqliflər haqqında deyilən fikirlərdən hansı yanlışdır? Heroqliflər müqəddəs işarələr adlanırdı, doğru cavabdır. Ağac, dəri, papirus lövhələr üzərində yazılması da doğru cavabdır. Yaramızdan əvvəl 4-cü minin sonunda yaranması, dövlətin yaranması ilə üst-üstə düşür. Bu vaxtı heroqlif yazı yaranmışdır. Yanlış olan 100-150 idi. Burada 700-750 işarədən ibarət olması olsaydı doğru olacaqdı. B variantı yanlış verilmişdir. Doğru cavab B variantıdır. 37-ci sual. Çatiyə aiddir. Bildiyiniz kimi Çati qədim Misir mövzusuna aid idi. Çatinin səlahiyyətləri var idi. Gəlin indi Çatiyə aid olan düzgün bəndi seçək. Baş məbədin kahini. Baş məbədin kahini Çati deyildi. Kahin Misirdə mühüm vəzifəli şəxs idi. Ölkənin təsərrüfat həyatını və məhkəmə orqanlarını idarə edirdi. Bunu oxuyan kimi doğru cavab kimi işarə eləyək və digərlərinə baxaq. Dövrün ən görkəmli fironlarının şərəfinə piramidalar uzaldırdı. Bu doğru cavab deyil. Niyə? Fironların şərəfinə piramidanı çati uzatmırdı, elə Fironun özü ucaldırdı. Şəhər dövlətlərinə rəhbərlik edirdi. Şəhər dövlətlərinə çati rəhbərlik etmirdi. Çatinin əsas səlahiyyətləri hansılar idi? Ölkənin təsərrüfat həyatı, məhkəmə orqanları, dəftərxanası səlahiyyətlərinə daxil idi. Doğru cavab B bəndidir. İndi isə situasiya suallarına baxaq. İlk öncə mətni oxuyub mətnlə tanış olmaq lazımdır. 3-cü il başlayanda Anşan hökmdarı Kir
Onun kiçik qulu ona qarşı qalxdı. Astiaq qoşununu toplayıb Kirə qarşı hərəkət etdi ki, onu tutsun, yəni Kiri tutsun. Astiaqın ordusu ona qarşı üsyan qaldırdı, onu, yəni Astiaqı tutub Kirə verdilər. Kir Ekbatanda Şah şəhərində gümüş, qızıl, sərvət və əhalini tutub öz ölkəsinə apardı. Mətnə əsasən aydın olur ki, bizə burada Astiaqla Kir arasında mübarizə gedir. Kir yeni dövlət qurulan Əhəmənilərin hökmdarı olacaq, Astiaq isə onun babası Midiyanın sonuncu hökmdarı idi. 38-ci sual. Tarixi biliklərinizə əsasən Kirin mübarizə apardığı dövlətin adını qeyd edin. Kir babası Astiaqla. Astiaq da Midiya hökmdarı idi. Burada doğru cavab Midiya olacaq. 39-cu sualda. Mənbəyə və tarixi biliklərinizə əsasən bu mübarizə nəticəsində yaranmış dövlətin, birinci dövlətin adını yazmalıyıq və ilk hökmdarın adını qeyd etməliyik. Mübarizə nəticəsində Midiya dövləti süqut etdi və Əhəmənilər dövləti meydana gəldi. Əhəmənilər. İkincisi isə ilk hökmdarın adını ikinci Kir olaraq qeyd etməliyiz. İkinci Kir. 40-cı sual. Tarixi biliklərinizə əsasən bu mübarizənin neçənci əsrə aid olduğunu qeyd edin. Burada eramızdan əvvəl mübarizə 550-ci ildə baş verdiyini bilirsiniz və 550-ci ildə neçənci əsr edir? Eramızdan əvvəl 6-cı əsr. Sualda sizdən illə də soruşa bilərdi, amma ili biz əsrə çevirib əsr formasında cavab yerinə yazmalıydıq. Diqqətinizə görə təşəkkür edirik.